Ay adı güzel Fatıma Gülü Hazreti Bibi Ya Rahim Ecel. Teşekkür ederim. Adım Edmet Dağlar budur. Salam etçiliğine, Peygamber oğlu Peygamber'e salavat edin. Allahümme sallallahu aleyhi ve meclisin ziyneti ilmi kelamdı, itibahi söhbetlerdi ki inşallah Hacı Hüseyin kardeşimize sözü verdi. Onun selamet olmağına, müvaffak olmağına salavat zikredi. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vel aqibatu lil muttaqin. Nahmeduhu ve nesta'inuhu ve nestağfiruhu ve neşkuruhu ve nusalli ve nusallim ala seyyidil enbiya'i vel mursalin Ebil Qasimil Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين واللعن الطائم على أعدائهم أجمعين أول بلا أول بجزل مولودي بجزل بايرامي زماننن صاحبي إمام هادنن نبسي Ağamız İmam Zaman Ağanın huzuruna təbrik ərz edirik. Öz adımdan və sizlərin adından. Və bu mövlud bu illəri İmam Hadi Aleyhisselamın öz hədisinə əsasən ki, Ağa buyururdu, İnnəməl əyyad ərbəətun li şiə. Bayramlar şiə üçün dörd dənədir. Əl-Fitr Vəl-Zuhâ, Vəl-Azhâ, Vəl-Qadir, Vəl-Cum'a. Biri Fitr bayramıdır, biri Qurban bayramıdır, biri Qadirxum bayramıdır, biri də Cum'a. Bu bayram o dörd bayramdan üçünün arasına düşübdü. Dörd bayramı birdən qeyd edirik. Qurban bayramı ki, üç gün bundan qabaq keçdi. Həzrət İbrahim Aleyhisselamın qəhrəmanlığının qeyd olunma bayramıdır. O İbrahim ki, Allah o İbrahimi ümmət, cəmiyyət, xalq, sivilizasiya, hər nə adlandırsa Allah bir kəlmədə Həzrət İbrahimi bu cür bizə tərif edib. İnnə İbrahimə qanə ümmətən vahidə. İbrahim bir İbrahim idi ki, tək başına bir ümmətin, bir xalqın
Mübarizə aparacağı bütün səhnələrdə tək başına mübarizə aparmışdı. Ailə səhnəsindən tutmuş, əmisi Azərlə, ki əmisi bütpərəst idi. Əqidə din səhnəsindən tutmuş ki, insanlar bütpərəst idi, cəmiyyət bütpərəstliyə meyilli idi Həzrət İbrahim. O bütpərəstliyi ilə mübarizə aparırdı, cəmiyyətin azğınlığı ilə, xurafatları ilə mübarizə aparırdı tək başına. Siyasi hakimiyyətlə mübarizə aparırdı ki, bunların hamısının mənşəyi özü siyasi hakimiyyətdir. Təsadüfü də ölkə hədisdə deyir, insanlar öz padişahlarının dinində olarlar. Çox maraqlısı burasındadır ki, padişahlar o mədəniyyəti ki, cəmiyyətlərinə təlqin eləyirlər, o cəmiyyət artıq o mədəniyyətdən başqasını, o düşüncədən başqasını qeyri-adi bir şey hesablayır, qeyri-təbii bir şey hesablayır. Onda ki, insanlar əyilib bütün qarşısında səcdə edirdilər, o bütdən kömək istəyirdilər, o bütün qarşısında qurbanlıq kəsirdilər, bəzən də evladlarını bütə qurban edirdilər. Bunu hakimiyyət təzliq eləmişdi. Necə ki, Sovet vaxtı o qədər hakimiyyətlər insanlara təzliq eləyən düşüncələr var ki, bu gündə onların təsiri, izi gedir cəmiyyətlər. Xalq haqqı deməmək üçün deyirdilər, palaza bürün, evlə sürün. El necə edirsən də elə, haqqı deməmək üçün. Belə düşüncələrin qarşısında deyən an İbrahimin sözləri cəmiyyətə, cəmiyyətin bu batıl fikirləri təəccüblü gəlmirdi, bütün qarşısında əyilmək təəccüblü gəlmirdi, əksinə İbrahimin sözü təəccüblü gəlirdi o xalqa. Deyirdilər, buna bax, bu da söz deyir. İbrahimin sözü nəuzubillah qeyri-aqilanə gəlirdi, ağıllı söz kimi gəlmirdi, deyirdilər, bu nə danışır? Həzrət İbrahim zamanəsində bunların hamısı ilə bir yerdə bir xalq mübarizə aparacağı, bütün səhnələrin hamısında mübarizə apardı. Və buna görə də Allah İbrahimə fərd olaraq qiymət vermədi, bir xalq olaraq qiymət verdi. Dedi, İbrahim bir şəxs deyil, bir ümmətdir, bir xalqdır. Bir xalq nə qədər qurban verərdisə, İbrahim hamısını qurban verdi bu yolda. Qurban bayramı Həzrət İbrahimin qəhrəmanlıq səhnəsidir ki, Allah İbrahimdən sonraki nəsillərin hamısına vacib elədi ki, gəlsin, bu günü qeyd eləsinlər. Bu tövhid bayraqlarının qəhrəmanlığını qeyd eləsinlər. Qarşımızda gələn Qədirxum bayramı. Qədirxum bayramı Allahın insanlara hidayət yolunda atdığı addımların ən kamilləşdirici imamətin elan olunması bayramdır. Elə bir imamət ki, həmin bu qəhrəmanlıqlarını saydığımız Həzrət İbrahimə imtihanlardan sonra verildi bu imamət. Hətta Həzrət İbrahim bu imaməti özündən sonraki evlatlarında, nəsillərində istəyəndə və qalə min zürriyyəti, onda ki, Həzrət İbrahim Allahdan istədi ki, mənim zürriyyəmdə də ver. Allah Həzrət İbrahimə demədi, vermirəm bu imaməti. Dedi, la yənalı əhdiyə zalimi. Mənim bu imamət əhdim zülmədən insanların heç birinə çatmaz. Yəni, imamətin məsum və qorunan bir xətt olduğunu Allah bu ayədə bizə çatdırır. Bu imamətin qeyd olunması bayramı da Qədirxum bayramıdır. Bu imamlardan biri də bu günləri onun mövluduna cəm olmuşuq, İmam Hadi əleyhissalamdır. İmam Hadi əleyhissalam 41 il ömür sürdü. Onun 33 ilini imamət elədi, 8 yaşında imamətə çatdı İmam Hadi əleyhissalam. İmam Hadi əleyhissalamın dövrü imamətə olan təzyiqlərin ən üstün həddə olduğu bir dövrdür. Elə bir dövrdür ki, çox gözəl nöqtə imamların həyatında budur ki, onlara qarşı olan hər bir addımın əksi imamlarda parlayır. Məsələn,
İmam Cavad Aleyhisselamın dövründə Məmunə Rəşid İmam Cavad Aleyhisselama qızını verdi. Götürdü öz sarayına. Bəlkə bununla İmam Cavad Aleyhisselamı da öz ləkələdikləri dünyaya, öz çirkin yaşadıkları dünyaya daxil eləsinlər, bununla imamət ləkələnsin və qarşılarındakı müxalifət aradan geçsin. Amma həmin bir dövrdə İmam Cavad Aleyhisselam nə cür bir həyat tərzi yaşadısa təqi deyildi İmam Cavad Aleyhisselamı. O sarayın içində, o zülümlə dolu olan sarayın içində İmam Cavad Aleyhisselam seçildi cəmiyyətdən, təqi ləqəbi verildi. Ki İmam Cavad Aleyhisselamın ən məşhur ləqəbidir, təqvalı. Günahın olduğu yerdə İmam Cavad Aleyhisselam təqvalı sayıldı. İmam Hadi Aleyhisselamın da dövrü belə bir dövrdür ki, siyasi hakimiyyət ki, əsas hissəsi Mütəvəkkil Əbbasının dövrü idi, çalışdı imamın hidayət missiyasının qarşısını alsın. Neylə? İmamı hərbi bir poligonda saxlamaqla. Elə vəziyyətdə ki, imam heç kəslə əlaqədə ola bilməsin. Və bunu ilə də imamın ki, həyat tərzi hidayətdən ibarətdir, Allah bəndələrinə rəhbərliyi hidayət eləməkdir, bunun qarşısını alsın. Belə bir dövrdə İmam Hadi Aleyhisselam Hadi ləqəbi aldı. Görün, nə qədər parladı bu xüsusiyyət İmam Hadi Aleyhisselamda. Görün, nə qədər onların atdıqları addım əksinə təsir göstərdi ki, əksinə İmam Hadi imamların içində Hadi ləqəbi aldı hidayət edən. O qədər hidayət xüsusiyyəti cəmiyyətə yayıldı ki, artıq kiminlə problemi olanda, nə müşkülü olanda hidayətini İmam Hadi Aleyhisselamda görürdü. Bunu ilə belə ki, İmam Hadi Aleyhisselam tam nəzarətdə idi. Bu da imamətin Allah tərəfindən xüsusi formada qorunmasıdır. İmamətin xüsusi formada öz içindən imamətin qorunma sisteminin və bunun sayəsində də dinin qorunmasıdır. Allah öz dinini Əyyimə əleyhimussalamla qoruyubdur. Əyyimə əleyhimussalamı da düşmənlərin şərrindən belə şəraitdə qoruyubdur. İmam Hadi əleyhissalamın bir ləqəbi də əskəridir. Əskəriyyəyin imamin, İmam Hadi əleyhissalamla İmam Həsən əskəriyə deyilir. İki əskəri imam. Niyə görə? Çün tam nəzarətdə, Samirdə şəhərində tam əskəri şəraitdə yaşayırdılar. Belə bir dövrdə İmam əleyhissalam həm layiqınca tələbə yetişdirdi ki, din yayılsın cəmiyyətə. O tələbələrdən biri Əbdülhəzimi Həsəni idi ki, imamın xüsusi tələbələrindəndir. Biri İmam Zaman Ağanın vəkillərindən idi ki, İmam Hadi Aleyhisselamın yetirməsi idi. Bunu ilə belə ki, əlaqələr kəsilirdi imamla, amma tələbə yetişdirdi İmam Hadi Aleyhisselam. İmam Hadi Aleyhisselam qarşı tərəfdə olan cəmiyyətdə əqidə çaşqınlığı ki, bəzən də təbliğat olunurdu. Məsələn, cəbr əqidəsi təbliğat olunurdu. Bir vaxt möhtəzilərin əqidələri təbliğat olunurdu. İmam Hadi Aleyhisselam bu əqidənin qarşısında tək başına bunu ilə mübarizə apardı. Bunu ilə belə ki, imamətlə cəmiyyət hələ uyğunlaşmamışdı. Cəmiyyət öz imamından müdafiə edə bilmirdi. Birdən cəmiyyət müdafiə eləsəydi, imam o şəraitdə zindanda yaşamazdı. Hətta Samirzanın özündə də bir müddət zindanda yaşayıb imam. İmamı Mütəvəkkil Əbbası zindanda saxlayıb. Bunu ilə belə İslam'a qarşı olan, İslam sərhədlərinə qarşı olan əqidə hücumlarından, mədəni hücumlarından imam İslamı qorudu. Bir risalə yazdı, risaləyə cəbri ixtiyar risaləsi. Bunu ilə İslamın sərhədlərini tanıtdırdı ki, bundan başqası istər kimin tərəfindən təbliğ olunursa olsun, bu İslam deyil. Bu İslamdan kənardır. O biri tərəfdən ümmətin rəhbərliyi, şiənin rəhbərliyini İmam Hadi Aleyhisselam bu şəraitdə vəkalət şəbəkəsi vasitəsilə belə bir şəbəkə yaratmışdı ki, vəkillər insanlar imamla ki, birbaşa rabitədə ola bilmirdilər, birbaşa əlaqədə ola bilmirdilər, vəkillər vasitəsilə, onlar da baş vəkillə, baş vəkillər də imamın xüsusi adamları ilə mesajlaşırdılar.
tapşırıqlarını alırdılar. Ümmət idarə olunurdu, cəmiyyət idarə olunurdu. O cəmiyyət ki, imamətə tabi cəmiyyət idi. Bu xüsusiyyəti də İmam Əleyhisselamdan ala bilmədilər. Bunu ilə belə ki, tam şəkildə nəzarətdir. Bəzilər gəlirdilər imamın yanına, yağ satan adı ilə gəlib daxil olurdular, güya imama yağ satırlar. Onu ilə o yağın altında imama məktublar gətirib çıxardırdılar. Və imam cavablandırırdı, ümmət hidayət olurdu. Düşmən hər nə addım attısa bu hidayətin qarşısına alsın, bacarmadı. Və imamətin əsas misiyası olan hidayətin tam şəkildə insanlarla əlaqə kəsilməklə istəyirdi qarşısına alsın. Əksinə o qədər insanlar hidayət oldular imam vasitəsilə ki, İmam Əleyhisselam Hadi ləqəbi ilə məşhur oldu. Ən şöhrətli ləqəbi Hadi oldu. Bu Allahın işləridir. Bugün də dünyada həmin proseslər istər İslam dövlətlərində, istər qeyri-müsəlman ölkələrində gedir. Heç vaxtda hidayətin qarşısında, hidayətin adını hidayət qoyub mübarizə aparmayıblar. Bir gün kommunizm gəldi, İslamı elmlə qarşı-qarşıya qoydu. Dedi, İslam elmin qarşısındadır. O Quran ki, ayələri başdan ayağa, nə qədər ayəsini axtarsan, hamısında elm, əql, tədəbbür kəlmələri Quranda bidad edir. İnsanları elmə çağırır, əqlə çağırır, tədəbbürə çağırır. İslamın İslam adı ilə mübarizə apara bilmədilər. Adını qoydular ki, cəhildir. Elmin qarşısında dayanır. Biz elmə nail olmaq üçün bu İslamı aradan aparmalıyıq. Bu günlərdə əgər hidayətin qarşısında dayanırlarsa adını hidayət qoymurlar. Cürbəcür adlar qoyurlar. Özləri tökdükləri qanların, cinayətlərin insanlardan məxfi qalmağı üçün cürbəcür adlarla, cürbəcür vasitələrlə. O vasitələrdən bir dələ özləri yaratdığı işin təşkilatıdır. Vəhhabilərin təşkilatı. Ki, arada tökülən qan da müsəlmanlardan gedir, sərmayə də müsəlmanlardan gedir, abır da müsəlmanlardan gedir. Ki, müsəlman yəni bu. Bunu ilə deyənirlər həqiqi İslamın qarşısında. Böyük təbliğat kampaniyası aparırlar İslama qarşı. Nə ilə? Yaratdıqları, özləri yaratdıqları süni, İslami hərəkətlərlə. Bugün haq deyən insanlar dünyanın hər yerində əzilirlər. Amma adlarını haq deyən qoymurlar. Bir nümunəsi bizim ölkədə sifarişlə əziyyətə məruz qalan zindanda olan dindarlarımızdır. Onlardan biri Həc Möhsündür. Özü əxlaq ustadı ola ola onun rəftarını, əxlaqının düz olmadığına görə karsa bağlayırlar, nə bilim, ciddi rejimə keçirdirlər. Əslində, amma bu ona görə deyil, əslində bu ona görə deyil ki, Qəzzədə tökülən qanlara etiraz edib, ondan bir müddət keçəndən sonra istəyirlər, bu etiraz edən bağazları əzsünlər ki, başqalarına da ibrət olsun. Bu, həmin o proseslərin davamıdır, sadəcə olaraq adları değişir. Və insanlar ayıq olmalıdırlar. Biz ki, bu mövludları keçirdirik, bu mövludları keçirdirlər. Bu mövludları ki, bizə sifariş olunubdur. Əhl-i Beyt əleyhissəlamın sevinç günündə sevinin, qəm günündə qəmli olun. Buna görədir ki, Əhl-i Beytin məramı aşkarlansın. Əhl-i Beytə olan zülümlər qeyd olunur ki, insanlar dünyada gedən zülümləri başa düşsünlər. Mən çox vaxtınızı almayacağım inşallah. Qərar idi Hacı birinci söhbət edəsin, daha lütf elədilər. Mən üzr istəyirəm huzurunda cəsarət edədiyimə görə. Bir hədislə İmam Hadi əleyhissalamdan istəyirəm söhbətmə xitam verim. İmam Hadi əleyhissalam Həzrət İbrahim barəsində buyurur ki, İnnəmə ittəxəzəllahu İbrahimə xəlilən likəsrəti Salatihi ələ Muhammedin və Ali Muhammed. Sallallahu əleyhi və səlləm. Buyurur, Allah
Hazreti İbrahim'e Halil lakabı verdi. Halil götürdü Hazreti İbrahim'i özüne. Halil seçti, dost seçti. İbrahim'in bir hususiyetini çok sevmişti Allah ona göre. O hansı hususiyetti? Buyurur İmam Hadi Aleyhisselam. İbrahim peygamber o Ali peygambere çoklu salavat gönderirdi. Allahümme salli ala Muhammed ve Ali. Bunu Ermağan kimi, müjde kimi saxlayaq. Həmişə, əgər Allah dostu olmaq istəyiriksə, bunu ilə İmam Hadi Aleyhisselam bizə Allah dostu olmağın körpüsünü, yolunu göstərir ki, Peyğəmbər və Əhl-i Beytinin qarşısında boş eyib keçməliyik. Onun da bir yolu budur ki, salavatı çox sevirik. Salavat Muhammed və Ali Muhammedə. Təşəkkür edirik Hacıya. Doğrudan da zindanı olan məhbus qardaşlarımız bizim ən ağrılı, acılı ruhiyyəmizdir ki Allah'a an verdirək öz izzəti cəlalına Allah Teala tezliklə onların bağlı qapısını üzlərinə açıq eləsin inşallah. Səbirli və istiqamətli onları qərar versin inşallah. Tezliklə azad olmaları xatirinə Peyğəmbər və Ali Peyğəmbərin kəmali, cəmalına üç dənə ucalı salavat zikr edir. Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huve khayrun nasihin ve mu'in sallallahu ala Muhammedin ve alihi tahirin ve la'natu ala a'daihim ecma'ina minel ana ila yevmiddina amma ba'd. Bu aziz günde ki nime-i zilhicce, yani artık sabahtan Zilhiccənin tam yarısına, Zilhiccə ayının tam yarı ayına varid oluruq ki, bu gecə də təsadüf eləyir. İmam Əli Gülhadi, 10-cu imamımız Əli Yönnəqi əleyhissalatu vəssalamın viladətinə Allah-u Teala bizi Peyğəmbər və Əhl-i Beytindən ayırmasın inşallah. Cəmi dualarımızı bizdən qəbul eləsin. Müşküldə olanlarımızın müşküllərin həll eləsin. Xəstələrimizə şəfai acil inayət eləsin. Əsirlikdə olanları Muhammed Ali Muhammed ehtiramına tezliklə azad eləsin inşallah. İstərdim ki İmam Əli Yönnəqi əleyhissalatu vəssalamın həyatı ilə tanış olar. Yəni az vaxtda da olsa belə o gözəl həyatla tanış olar. Və nəsə bir ibrətli nümunə, ibrətli nişanə bacara bilək ki, özümüzə nümunə gətirək. İmam Əli Yülhadi əleyhissalam hicrətin 212-ci ilində Zilhiccə ayının 13-dən 14-ünə keçən gecədə Mədinə şəhərində dünyaya göz açıbdı. 9 yaşında imamətə varid olubdu. Daha doğrusu 9 yaşından atası Muhammed Cavad aleyhisselamdan sonra imamet risaletine başlayıbdı. Bir neçə Abbasi xəlifəsinin həm müasiri olubdu ki, ibarətdi xəlifə məmun, xəlifə vasiq, xəlifə mütəvəkkil,
Bunlar zamanının padişahıydılar, zalim padişahlarıydılar. Amma zalim olmaqlarına rəğmən, əllərində qudrət olmağına baxmayaraq, orduları, xəzinələri olmasına baxmayaraq, İmam Əli Yülhadi əleyhissalatı və salamın mübarək vücudundan qorxurdular. Və o qorxu idi ki, imamı daima nəzarət altında saxlayırdılar. İndi sual olunur, nə üçün xəlifələr imamdan qorxurdular? İmam o kəsdir ki, heç kəsə zərər verməz. İmam o kəsdir ki, hamıya fayda verər, hamıya xeyr verər. İmam elmdə hamından əlemdir. İrfanda hamından arifdir. Təqvada hamından təqvalıdır. Düzgünlükdə, həqiqətdə hamıdan düzgün və hamıdan həqiqidir. İmam zamanədə dostlarına da, düşmənlərinə də ilahi yardım eləyən kəsə deyirlər. Bəs xəlifələr niyə imamdan qorxurdular? Niyə imamı sevmirdilər? Və yaxud da bəziləri imama ehtiram etmək məcburiyyətində idilər. Amma aradan aparmaq fikrindən əl çəkmirdilər. Nə üçün? Cavabı bir kəlmədir. Cavabı da odur ki, xəlifələr öz cinayətlərini İslam pərdəsi altında gizlətmişdilər. İnsanlara din adından hakimiyyət deyəliyirdilər. Dinin adından insanları idarə eləyirdilər. Dinin adından insanların malını, canını qəsb eləyirdilər. Əmirəl-möminin adı ilə, ki Əli əleyhissalamdan başqa hər kəs Əmirəl-möminin adını öz üzərinə gətirsə, yəni halal yolla dünyaya gəlməyib, da hədisi demirəm. Çox pis yolla dünyaya gəlibdir. Hər o kəs ki, özünə Əmirəl-möminin deyər. Amma bunlar özlərini Əmirəl-möminin, yəni möminlərin padişahı adlandırıblar. İmam bu cinayətkarların cinayətini faş elədiyinə görə, onların həqiqi yalancı olduqlarını və insanların malını, canını, hüququnu işğal elədiyini, insanlara sübut elədiyinə görə imamdan qorxurdular. Çün imama ləkə yapışmırdı. Amma onların bütün həyatı kirin içərisindəydi. Yəni, o xəlifələrin bütün həyatı kirin içərisində idi, ləkənin içərisində idi. İmam gün təkin parıldayırdı. Hamı imamət günəşini, imamət həqiqətini görüb, duyub, hiss elirdilər və zamanə xəlifələrinə lənət oxuyurdular. Ona görə onların ümdə vəzifəsi paş və məsum imamları aradan aparmaq idi. Və o üzdən mütəvəkkil Əbbasi qərar tutdu məlun babası Məmunər-Rəşidin qərarını. Necə Məmunər-Rəşid İmam Rızanı Mədinədən Məşhədə gətirdi, ondan sonra zəhərlədi. Mütəvəkkil Əbbası da eynən babasının siyasəti ilə getdi. Yəni zalimların adətidir ki, öz atababalarının siyasətini tərk eləməsinlər. Eynən o siyasətlə getdi. Mütəvəkkil Əbbası babası Məmunər-Rəşidin siyasətini yeridərək xəlifəlik hökmürəvanlığını, Əmirəl-Möminin təbliğatını genişləndirməkliyidən ötəri İmam Əli Yülhadini Mədinə şəhərindən Bağdata, Samirraya dəvət elədi. Qəsdi imamı göz tutlaq eləməkdir. Əlbəttə ki, imam bu hadisələrdən xəbərdar idi. İmam o kəsdir ki, fövqəladə elmə, biliyə və ilahi kəramata, ilahi məqamata sahib olsun.
İmam o kəsdi ki, əsrlərdən sonra gələn hadisələri bir anı, bir ləhzədə şərh eləyə bilsin, göstərə bilsin, bildirə bilsin və şübhəsiz ki, imamın mütəvəkkil Əbbasinin hiləsindən xəbəri var idi. Amma itmami hüccə deyərlər. Yəni, insanlara, biz aciz insanlara hücceti tamam eləməkdən ötəri, elə İmam əleyhissəlam biz aciz insanların apara biləcəyi təbliğat səviyyəsində, təbliğat gücündə təbliğat aparıbdır. Yəni, biz adi insanları örgədib ki, bütün hallarda öz dinivi təbliğ eləməlisən, birdən sən də bu halla rast gəlsən, bu cür vəziyyəti yerinə yetirə bilərsən ki, İmam əleyhissəlam Samirra şəhərinə varid oldu. Elə Samirra şəhərinə azacıq varid olmuşdu ki, az bir müddət, az bir zaman Samirra şəhərinə varid olmuşdu ki, İmam əleyhissəlamı həbs elədilər. Heç bir günahı olmadan. Nəuzubillah, imamın ki, günahı olmaz ha. Yəni, xilafət qanunları ki, dərbarlar, o xilafətin çörəyənləri, o xilafətin yaltaqları tərəfindən xilafət qanunları yazılmışdı. İmam əleyhissalatu vəssalam heç o qanunların tərkibində də əks heç bir hərəkət etmədən zindana salındı. Bu ona dəlalət edir ki, fərq eləməz. İmam yaxşılıq da eləsə məmununu öldürəcək. Heç zat eləməyib, bir kənara da çəkilsə məmun, mütəvəkkil, müətəsim, yəni xulafayı Əbbası onun qəstinə durub, qətlinə durub. Niyə? Çün imamın pak vücudu həqiqət təcəllə eləyir. İmam bu kəsdir. İnsanlar imaməti görüb, ruhları imamətə tərəf axır, bu paklığa tərəf gedir. Və xəlifələrin çirkinliyinin şahidi olurlar. Xəlifələr nə qədər imam var, zəmana imamı var, onların gözündən düşür. Çox çətinliklə, çox məşəqqətlə İmam əleyhissalatu vəssalam təbliğat aparırdı. Hətta tarix yazır ki, bəzi halda Muhammed ibn Şərəf adında bir nəfər var idi, gəldi durdu bir küçədə ki, hələ imam zindan, neçə dəfə yəni zindanı olmuşdu, azad olmuşdu, imamın azadlıqda olan vaxtında. Muhammed ibn Şərəf adında bir imam sevər, İmam ardıcıllarından olan, gəlir bir küçənin başında, istəyir imamdan bir dənə şəri məsələ soruşsun. Gör nə qədər imamlar çətin və ağır şəraitdə yaşayıblar. İstəyir imamdan bir dənə şəri məsələ soruşsun, imam üstü bağlı çatdırır ona ki, mən nəzarət altındayam, bura söhbət olunmalı yer deyil. Şəri məsələ ya, ki şəri məsələdən ötürü imamət təyin olunubdur. İmam işarə sözaltı başa salır ona ki, Muhammed ibn Şərif, bu küçədə nəzarət çoxdur, bu küçə söhbət olunmalı yer deyil. Yəni, hətta ondan sual eləyənin canı belə təhlükəyə düşürdü. İmam bu devirdə təbliğat aparırdı. İmam əleyhissalatu vəssalama Qumdan, Samerradan, Bağdaddan xumus yığılmışdı. Dostlarından biri, imamın ardıcıllarından biri həmən xumusu İmam əleyhissalama çatdırmaq istəmişdi ki, imam yolda olanda onlara xəbər göndərmişdi ki, bu xumusu bura yetirməyin, yəni tələf olarsınız. Bu qədər ciddi nəzarət altındaydı imam. Xumus ki, imamın əli ilə paylanmalıdır. Amma imam xəbər göndərir, hələ yolda ikən Qumdan, Bəğdaddan möminlər ki, xumus toplayıbdır, getirirlər ki, İmam əleyhissalama çatdırsınlar, imam yolda onlara, yolda olanda xəbər göndərir ki, amandır, bu xumusla Samerra şəhərinə daxil olmayın, casuslar sizi həbs eləyərlər, canımız, malımız, ailəmiz tələf olar. Bu çətin şəraitdə təbliğat aparırdı imam. Bu ağır şəraitdə təbliğat aparırdı imam. Yazırlar tarixdə ki, bir gün mütəvəkkil Əbbasi, Allah onun əzabın şədid eləsin, İmam Əli Gülhadi əleyhissalamı bir məclis təşkil eləyir, imamı sındırmaq istəyir, rüsva eləmək istəyir.
güç bəlanla, gücə güc, xoşa xoş imamı öz məclisinə dəvət elətdirir. Əskərlərin arasında, mühasirədə. Məclis də şərab məclisidir. Deyir, küzədən şərab süzür, imama təklif edildir, buyur içkinə. İmam deyir ki, haşa və kəlla, əgər mənim qanımı burada tökəsən, mən bunu eləmərəm. Deyir, onda sən mənim üçün şeir oxu günan. İmama deyir ki, ya bu şərabı içməlisən, ya da mən üçün şeir oxumalısan. İmam deyir ki, mən çox az şeir bilirəm əzbər. Yəni, özünü ondan müdafiə edir, onun şərrindən müdafiə edir. Deyir, mən çox az şeir bilirəm. Mütəvəkkil Əbbasi imamın gözü qarşısında şərab içir, imama şərab təklif edir və imamı hədələyir ki, ya şərab içkinən, ya şeir oxucunan. İmam Əleyhisselam da buyurur, əgər mənim qanımı burada tökəsəm, mən bu əməli görmərəm, yəni şərab içmərəm. Amma şeir, mən şeir az bilirəm. Əzbərimdə çox şeir yoxdur. Dedin, nə bilirsən? Oxucuna. Məşhur şeirdir İmam Əleyhissalatu vəssalam Mütəvəkkil Əbbasi üçün oxuyub. Çox can yaxan, can yandıran, mənalı bir şeirdir. İnşallah Allah tövfiq verərsə, onu əziz dinləyicilərin nəzərinə çatdıraram. Mütəvəkkil Əbbasinin məclisində imam bu şeiri oxuyur. Buyurur, Ba tuva ala qullalil cibali tuhrisuhum Ghalabar ricalu fama iqtanahamal qalalu Va istanzalu ba'da izza amma aqilahum Favada'u hifran ya bi'sama nazalu Tercümesi budur ki imam buyurur ki Çox hökümdarlar var idi. Şeirin tərcüməsi budur. Çox hökümdarlar var idi. Çox qudret sahibləri var idi ki, özləri üçün uca qüllələr, qəsirlər tikdirmişdilər. Canlarını, mallarını hifz eləməkdən ötəri. Amma elə gəldilər qəsirlərdən yerə ki, qəbrin dibinə nə vaxt düşməklərini hiss eləmədilər. Kur'an-ı Kerim ne deyir? Bismillahirrahmanirrahim. Elhakumu takasur hatta zurtumul makabir. Kalla seya'lamun thumma kalla seya'lamun. Çokluğunuzla, oğullarınızın çokluğuyla, nesillerinizin çokluğuyla fəxreliyirsiniz. Allah deyir, fəxrelemeyin bundan. Hatta zurtumul makabir. Hamınız qəbri ziyaret edeceksiniz. Yani hamınız Öləcəksiniz, ölümdən qorxun, fəxr eləmiyor. İmam Əleyhisselam da mütəvəkkilə bu şeiri oxuyur. Deyir, çoxlu insanlar, hakimlər, qoluzorlular var idi ki, uca qəsirlər, uca imarətlər, səddilər tikərdilər, uca qəsirlərdə yaşayardılar, mühafizəkarların arasında yaşayardılar, amma elə o uca qəsirlərdən qəbrin dibinə düşdülər ki, özləri də Xəbər tutmadılar ki, Hasan gəlib daxil oldular bu qəbirlərə. Nadahum surahum min bə'dəma qubiru Eynəl əsaviru Vəttiycanu vəlhilalu Deyir, elə ki, qəbrə düşdülər, qışqırdılar. Dəfn olunandan sonra, qəbrə daxil olandan sonra o hakimlər, o padişahlar, o zalimlər, o məzlumlara Həqiqət sevərlərə zülm eləyənlər qəbirdə çığırarlar. Deyərlər ki, nə oldu bizə? Nə əhvalat baş verdi ki, biz torpağa düşdük, onlara da çığırarlar. Onlar çığırarlar ki, nə oldu bizə? Hanı bizim qüllələrimiz, hanı bizim imanətlərimiz? Onlara da qışqırarlar ki, hanı sizin taclarınız, hanı sizin libaslarınız, hanı sizin mühafizəkarlarınız? Bəs siz dərin çuxurun dibindəsiniz ki, Eynəl vücuhun ləti kanət mun'imətun min duniha tudribul əstaru vəl kilalu Hanı sizin gözəl çöhrələriniz, ətirli bədəniniz ki,
İndi o çöhrələr vüçün, o bədənlər vüçün, o qəddi qamətli təkəbbürana gelişlər vüçün gezirsiniz. Nə oldu? Deyir, qəbir özü burada cavab verər onların yerinə. Onların ki danışmağa halı olmaz. Qəbir o hakimlər, o zalimlər ki dünyada ayaqlarını təkə-tək yerə vururlar, məzluma zülm eləyirlər, zalim kimi məzlumun haqqını yiyirlər, səsini çıxartanın səsini boğurlar, qəbir deyir onların yerinə cavab verər. فَفْسَحُ الْقَبْرَ عَنْهُمْ هِينَ سَاءَ لَهُمْ تِلْكَ الْوُجُوهُ عَلَيْهَا الدُّودُ وَيُقْتَلُ Qəbir ses gələr, ay sual eləyən ki, hanı onların gözəl üzü, gözəl qəddi qamətləri, bilgilən ki, qəbrin qurtlarının yemi oldular. Qəbrin həşəratlarının yemi oldular. O nazipərvər çöhrələr, o gözəl bədənlər, o ehtiramlı bədənlər ki, onların qarşısında təzim eləyərdilər, indi onlar qəbrə təzim eləyiblər. İndi onlar qəbrin önündə əyiliblər. Qəddələmo əkkəlu dəhrən və mə şuribu. Qəddələmo əkkəlu dəhrən və mə şərəbu. Fəsbəxu bə'dət dulul əkli qəd ukilu. Bir ömür dünyada yedilər, içdilər, bilmədilər, nə yiyirlər, nə içirlər. Yəni, halal bilmədilər, basıb yedilər, haram bilmədilər, basıb yedilər, nə gəldi, içdilər, haq yedilər, haqsızlıq elədilər, zülm elədilər, yetim malı yedilər, məzlumun fəryadına qulaq asmadan əlində olanı tutub alıb yedilər, heç bir dəfə də maraqlanmadılar ki, hətta zurtumul məqabir, qəbri ziyarət eləyəcəksiniz, ha? Bir dəfə də maraqlanmadılar ki, bu yediklərinin, içdiklərinin sorğu-sualı olar onlardan. Maraqlanmadılar. Bəli, bir ömür özləri ki, yeyiblər, içiblər, heç yediklərindən, içdiklərindən, özlərindən hesab almayıblar. Fəsbəhu bə'dət duli əqli qəd ukilu. Uzun müddət yeyib içib sorğu sualsız yeyib içdiklərinə görə bugün sorğu sualsız onların ətin yeyirlər. Kim? Qəbrin həşəratları. Heç ondan icazə almadan burnundan girir, qulağından çıxır, beynin dağıdır, üzün çöhrəsin dağıdır. Və təuləmə əmməru dəvrən və təuləmə əmməru dəvrən li təhsinəhum fəfərəqü dəvrə və əhlinə və antəqəlu. Elə imarətlər dikmişdilər ki, neyi də görməsək imarətləri görmüşük. Elə imarətlər dikmişdilər ki, orada bir ömür sürsünlər, sanki daiman yaşayacaqlar o imarətdə və o imarətə bizim anlayış dilinə, quş-quşluğu ilə onların imarətinə yaxın düşə bilməzdi. Elə imarət düzətmişdilər, möhkəm imarət düzətmişdilər ki, ta canlarını, günlərini, əyyamlarını hifz eləyələr. Amma bir müddət bunu bacardılar. Bir müddətdən sonra o imarətləri tərk elədilər heç. Öz əhillərini, əyallarını, varlarını, yoxlarını, neyləri vardı, hamını tərk eləyib virana qəbirsanlığa daxil oldular. وَتَعْلَمَا كَنَّزُ الْأَمْوَالَ وَالدَّخَرُ فَخَلَّفُوهَا عَلَى الْأَعْدَاءِ وَارْتَحَلُ Bir ömür mal devlet yığdılar. Bir ömür servet yığdılar. Bir ömür hazine yığdılar. Kimin üçün? Özlerinden sonra öz düşmənlərinə hədiyyə eləyib getdilər. Çün var devlet yığanın düşməni elə var devlet yığan olar. Özündən sonra xələfi gələr, bunun yığdığını əlindən almaqdan ötəri. Bir ömür Allahın cəhənnəminə vurdu özünü, var devlet yığdı. Özündən sonra gələn düşməni üçün, Adihat mənaziləhum qifran muaddilə və sakənuha iləl əcdası qəd rəhəlu. Deyir, öz evlərini, öz saraylarını virana qəbirlə əvəz elədilər və sarayda yaşayan, imarətdə yaşayan kimsələr indi
Gorda, qəbirdə cəsədləri həşəratla bir yerdə yaşayır. Deyir, bu şeiri oxuyanda Mütəvəkkil Əbbasi elə şiddətdə ağladı ki, qorxdu imamın əzəməti, imamın heybəti onu kəsdi və bildi ki, imam nədən ötürü bu şeiri məhz burada zikr elədi. Deyir, Mütəvəkkil Əbbasi möhkəm qorxdu, yəni hər beytinə, hər mənasına varid olduqca möhkəm qorxdu və şiddətdə ağladı, ətrafında olan insanlar da ağladı və əmr elədi ki, şərabı əyyaşlıq məclisini ümumiyyətlə yığışdursunlar. Yəni, İmam əleyhissalatu vəssalam axırıncı imkanı idi, yəni bu təbliğ imamında. Bundan başqa əlində bir imkan yox idi. Bundan başqa imamın zalimə söz demək imkanı yox idi. Axırıncı imkanı bu idi ki, bunu da dedi. Odur ki, bizə vacibdir ki, imamət həyatını, 12 məsum imamlarımızın həyatını, ümumilikdə 14 müqəddəs məsum kimsələrin həyatını, onların zamanını, onların şəraitini, onların yaşadığı məkanı, mühiti dərindən öyrənək və öz yaşayışımız üçün, öz həyatımız üçün, öz məkanımız, öz zamanımız üçün nə nümunə uzlaşdıra biləriksə, nə nümunə gətirə biləriksə istifadə eləyək. Allaha an verdirək öz izzəti cəlalına, Pərvərdigar-ı aləm, İmam Əli Yünnəqi əleyhissalatı və səlamın mübarək mövludun, cəmi dünyanın şiələri üçün mübarək eləsin inşallah. Pərvərdigar-ı aləm bu əziz gündə bayramımızı İmam-ı Zaman ağanın sevincinə şərik eləsin inşallah. Pərvərdigar-ı aləm dünyadan gedənlərimizin ruhların şad eləsin. Pərvərdigar-ı aləm İslamın dostların var, İslamın düşmənlərin xar eləsin inşallah. Pərvərdigar-ı aləm cəmaatımızın üzərindən yaman yerlər əstirməsin. İndi isə sözü Əhl-i Beyt məddahlar qrupuna veririk. Allah təbarəkə və təala bu əziz bayramımızı mübarək eləsin, mübarək olması xatirinə qaimə Ali Məhəmmədə salavat hədiyyə eləyək. Maşallah, maşallah. Hər iki alimimizin salamatlığına və onların simasında Azərbaycanımızda, İslam aləmində nə qədər gözəl alimlərimiz, nə qədər gözəl tələbələr, nə qədər gözəl mömin və gözəl ziyalı şəxslər var inşallah. Salamatlıqlarına, vatların ruhları haqqında salavat zikr eləyək. Həcəşə, Allah var eləsin, hacı, Allah var eləsin, inşallah, həməşə, belə mövludlarda. İnşallah, Hacı Nasir qardaşımıza gözəl bir itfanı şeir, sifariş veriblər, Mənzəvi rəhmətliyin şeiridir. Amma ondan qabaq bir dənə şeir oxumaq istəyirik, sonra hacıya böyük məmuliyyətlə söz verəcək, onun gözəl avazını, gözəl sözlərini dinləmək üçün inşallah. Ey dil, ey dil, açağın söhbəti bir an özümüzdən. Ey dil, açağın söhbəti bir an özümüzdən. Çox yaxşı əgər olmasaq heyran özümüzdən. Bu dərd-i bəlalar bizə hardan düşər oldu? Bu dərd-i bəlalar bizə hardan düşər oldu? Yox bircə günah özgədə, nöqsan özümüzdə. Çünki çoxalıb bizdə fəsad işlərə rəğbət, çıxmır o səbəb şəxs-ü nümayan
özümüzden. Korkmaz ürəkim qeyridən, amma bunu söylüm. Korkum çoxalır gün və günən an özümüzdən. Korkum çoxalır gün və günən an özümüzdən. Şeytan bizə bir şey edə bilməz, digər amma vay bircə o gündən ola şeytan özümüzdən. Şeytan bizə bir şey edə bilməz, digər amma vay bircə o gündən ola şeytan özümüzdən. İnşallah. Allah qazı. Küfrün əli çoxdan uzanıbdır bizə qardaş. Hər bir gələnə söyləmə mehman özümüzdən. İndi çoxalıb ölkəyə dost adla gələnlər. Gəl indi tanıy dostu ya düşman özümüzdən. Vallah gələnin həm ağzı, həm əli vardır. Qoymaz bizi fürsət ola sultan özümüzdən. Min hilə siyasətlə gələn istəyir etsin. Rus, Çinli, Yahud, İngiliz, Alman özümüzdən. Dost niyyətə gəlsən, gözüm üstə yeri vardır. Can qurban ona olsa müsəlman özümüzdən. Hilə ilə gələn qərbin inan Allahı neftdir. Hilə ilə gələn qərbin inan Allahı neftdir. Nəzrəyliyir ol kəsməyə qurban özümüzdən. Nadandı o kəslər ki, onun heç qəmi yoxdur. Qoymun ala nadan ələ dövran özümüzdən. Olmazdı vətən torpağı düşmənlərə qismət. Gər olsaydı qeyrəti iman özümüzdən. Millərcə ana eldə oğul vay deyib ağlar. Yaş bir yana ol gözdən axan qan özümüzdən. Bu dərdlərə bir çarə tapan bir kəsi göndər ya Rəb. Gələ bir yaxşı müsəlman özümüzdən. Günlər gələcək, xalqım içindən çıxacaqdır. Millətləri azad edən oğlan özümüzdən. Tezliklə gavur, erməni başsız qalacaqdır. Bir gün olacaq peykəri şan şan özümüzdən. Yardımlara möhtac eləyibdir bizi düşmən. Biz yardıma, yardım bizə düşmən özümüzdən. Bir millət əgər bir olam, vallah olacaqdır. Dağ üstə dağı qoymağa imkan özümüzdən. Vallahi amandır özümüzdən yapışaq bərk. Dost yaxşısı yoxdur bizə ey can özümüzdən. Cahid həmişə sən əli rahində qərar tut. Dərd əhliyik oldur bizə dərman özümüzdən ya Ali. Allah var olasın. Əllərimiz ağrımasın inşallah. Salavat Peyğəmbər adı Peyğəmbər adı. Özümüzdən oxuyanda adam fikrə gedir. İnşallah söz ağzına hazır olun. Muhammed eyyuhel nasi gelin. 96. şehirlər durdu. Sağ ol, sağ ol, çox sağ ol. Ey yuhannas, gəlin, gərdişi dövrənə baxın. Ey yuhannas, gəlin, gərdişi dövrənə baxın. Qudrəti mütləqi, xaliqi sübhanə baxın. Uymayın fani olan kəbkəbi bu dəbdəbəyə. Çeşmi ibrətlə gəlin, aləmi imkana baxın. Zərqi bərqi ki görürsünüz bu fəna dəhridə süz.
yeləsən vaxta gedin, Şəmi Şəbistanə baxın. Bir sınıq körpüyə bənzər suyun üstündə cəhayan. Bir sınıq körpüyə bənzər suyun üstündə cəhan. Orada mənzil eləməz aqil-ü fərzanə baxın. Baxmayın hərzə ağızlarda olan ləqləqəyə, Ənbiya söhbətinə, həm də həkimanə baxın. Qoymayın xar ola Qur'anızı incili kimi, toz basıb gərçisinin, bir də bu Qur'ana baxın. Müsliminin sayı milyardı keçib dünyada, vəli bu kəsrət ilə nisbət-ü nöqsanə baxın. Hali ədiyalərə bir dini ki Allah bəyənib, bir gəlin sizdə təsəndi deyəyəm, yezdanə baxın. Deməyim millət-i İslam əcəb öftadədir.